qonaqlar və bugünkü tədbirimizin iştirakçıları. İlk öncə özümü təqdim edim. Mən paralimpiyaçı, tekvando üzrə dünya və Avropa çempionu və eyni zamanda əlilliyi olan uşaq və gənclərin İdman İnteqrasiya İctimai Birliyinin sədri. Bugün bura yığışmağımızın səbəbi Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə dəstəyi ilə əlilliyi olan uşaq və gənclərin İdmana İnteqrasiya İctimai Birliyinin birgə layihəsidir ki, fiziki məhdudiyyətli şəxslərin idman motivasiyalarının artırılması. Bugün isə biz artıq bilirsiniz ki, üçüncü tədbirimizi həyata keçiririk. Bugün sizə Kulinariyanın öyrədilməsi olacaq. Burada gözəl gül balalar oturub. Bunlar bizim təşkilatın üzvləridir və biz burada qeyri bir təşkilatdan da qonaqlar dəvət eləmişik, iştirakçılar dəvət eləmişik. Qumqaz şəhərində Moon Board əyləncə mərkəzindəyik. Sağ olsun onların rəhbərliyinə burdan öz təşəkkürümü bildirirəm ki, belə bir şəraiti bizim üçün yaradı, bizim uşaqlar üçün yaradı. Niyə görə Kulinariyanın öyrədilməsi? Çünki biz hər layihələrimizdə bütün mövzulara toxunmuşuq. Bugün isə ona görə Kulinariyanın öyrədilməsidir ki, Kulinariyada uşaqlar ən azından həm bilirsiniz, tez-tez masterklasslar keçirir uşaqlar arasında. Amma əlilliyi olan uşaqlar arasında az hallarda keçirilir. Amma bugün tədbirimiz sırf əlilliyi olan uşaqlardan ibarətdir ki, onlar da həmin burada pizza bişirməyi öyrənəcəklər, lahmacun və müxtəlif tərəvəzləri doğramaq qaydalarını onlara öyrədəcək ki, hardasa uşaqlar tək evdə qalanda anaları qayıdınca, düz analar onları tək qoymur, ola bilər hansısa bir vacib işləri çıxsın. Anaları qayıdınca ən azından özlərinə bir, necə deyim, yumurta sındırıb yiyə bilsinlər. Yəni bu cür sizləri öyrədiləcək və həm də bu təlim həqiqətən də uşaqlarda özünə bacarığın, ne bileyim, özünə güvən hisslərinin artırılmasında daha çox önəm olacaq, yəni dəstək olacaq. Burada bizim təlimçimiz Naibə İsaqova var. O sizə bu günləri başa salacaq, yeməkləri başa salacaq, necə olacaq, nə tər olacaq, kömək eləyəcək. Və onunla və həm köməkçi burada bizim artıq üçüncü kurs tələbəsi Türkiyədə təhsil alan qastronom və mutfaq sənətləri üzrə Mir Kamal bəy sizə kömək eləyəcək. O da sizə bərabər başa salacaq yeməklərin hazırlanmasını. Mən istəyirəm, qısaca Naibə xanım burada danışsın, nələri onlara öyrədəcək, necə olacaq? Bugün təlimçi kimi mənəm burada və bu gözəl balalarımız üçün pizza hazırlamağı öyrədəcəyik, onları necə hazırlanacaq, nələr düzüləcək, nələr istifadə olunacaqdır. Bu barədə uşaqları öyrədiləcək və hər kəs öz pizzasını hazırlayacaq və hər kəsin öz pizzasının üstünə adı yazılacaq. Və bişirilib, hər kəs öz pizzasının dadına baxacaq. Hətta valideynlər də baxa bilər ki, öz valideyn həqiqətində. Mən özüm də baxacam bir-bir və qiymət verəcəm, kimin pizzası daha dadlı olur. Hazırsın, ilk öncə əllərimizi yuyacaq, yəni necə yuyacaq, spirtləyəcək, təmiz olsun. Və sonra bizim fartuqlarımız var, fartuqlarımızı geyinəcək, baş örtüklərimizi geyinəcək, hamı səliqəli şəkildə, əsil master şef kimi. Və sonra isə başlayacaq xəmir açmağa. Əgər bacarmırsınızsa, təlimçilərimizdən kömək istəyəcəksiniz, onsuz da onlar sizə kömək eləyəcək. Hazırıq uşaqlar? Başlayaq, onda ilk öncə fartuqlarımızı geyinək. Baxın uşaqlar, götürdü yerimizə. Birinci bab belə əlimizlə belə edirsiniz ki, genişləşsin. Və sonra uşaqlar, bax belə-belə çapraz şəkildə. Bir qabağa, bir dal.
Uşaqlar, xəmir belə incə olur. Əlinizə götürürsünüz, belə-belə yayırsınız. Xəmir cırıldı sana, götürürsünüz, əlbizdə yayırsınız, birləşdirmək lazımdır. Xəmir birləşəndən sonra isə bunu götürürük ki, yapışmasın bir-birinə. İki tərəfdə yayırıq, əlimizlə belə açırıq. Yavaş-yavaş. Yavaş-yavaş. Hər tərəfə şağını yayırsan. Yaxşı, çox incələməyin, çox incələməyin. Yaxşı. Hazırlamağa. Birinci olaraq ketçupdan başlayırıq. Ketçupu qəşək yayaq bura. İki qaşıq elə bəs. İki qaşıq elə. Uşaqlar, deməli sasikaları qoyduqdan sonra pomidorlarımıza əlavə edirik üstünə. Pomidorlardan sonra isə biberlərə əlavə edirik. Ən sonda isə Holland pendirini üstünə əlavə edib, sərpib fırına göndəririk. İnşallah kimdə qırağı nazik idisə, bursun düzətsin. Əgər sürüşməyini istəyirsinizsə uşaqlar, altına biraz un sərpin ki, sürüşdürə bilərsiniz. Uşaqlar, mənə qulaq asın, hər şeyi elədi, nə çatmadı? Bəs bunun dadını vermək üçün, kit olmamaq üçün nə vurmaq lazımdır? Duz, ayıq sağ ol. İndi duzumuzu da vuracaq pizzamıza. Kim istəyirsə azlı olmaq üçün pul biberdən də istifadə edə bilər. Hamının pizzası sobaya gedəcək, pişəcək, görək kimin pizzası ləzzətli olacaq. Ben bir
pişirmişəm. Bizə kulinariya haqqında məlumat verdilər. Biz bu gün pizza pişirmişik. Çox şey öyrəndim. Pizzanın necə pişirəcəyini mənə öyrətdilər burada. Aynur xanımın sayəsində hər şeyi öyrəndim. Aynur xanımın dərin təşəkkür edirəm. Hələ. Kartofun soğuma qaydasını öyrədəcəm sizə. Baş bağnağınızı belə tutsanız daha asan olar. Sağın bu tərəfindən. Həm... Ha, gördüyünüz kimi. Yaxşı kimi, baxın. Kartofumuzu soyub, kartoşka fili şəklində doğrayaraq, uzun-uzun. Fili pişirəcəyik. Çox sağ olun. Kartofu uzun şəkildə doğramağın qaydası deməli, fili şəklində alındırmaq üçün. Doğradıqdan sonra baxın, belə eləyirik. Fili şəklində. Hə, şəhər görürüm, kartoşka filidir. Kim doğramaq istəyir uşaqlar kartofu? Mən. Onda hamımıza deyir, yaxınlaşarıq, doğrayarsın. Mən. Çox nazik eləmə. Çox nazik eləmə. Çox nazik eləmə. Biraz ayıq sağa. Aferin, aferin. Aha. Əla. Bəli. Qəşəng, aferin. Ayıq sağa. Maladəs. Qəşəng. Baxın uşaqlar, adın nədir? Zəhranı doğradığı kartoşka. Aferin Zəhrəyə. Maladəs. Adın nə idi? Fatimə? Bax, Fatimə doğradığı kartoşkalar. Maladəs. Aha, qəşəng. Doğra, doğra. Aha, qəşəng. Hə? Uşaqlar, yeməyə... Gözünüzü alqışlayın. Uşaqlar, görünüşü və ən yaxşı dadı olan pizzanı seçəcəm. Hamınızdan bir-bir pizzaların dadına baxacam və ən dadlısını seçəcəm. Və bugün birincimiz görək kim olacaq. Başlayaq. Tamilla'dan. Pis deyil, yaxşıdır. Lalənin pizzası da biraz düzdür. Amma pis deyil, yemək olar yəni. Ac olanda yemək olar. Xoşuma gəldi bu şəxsən. Bax, bunun Fatimənin pizzasında görünüş olaraq qabarmışlığı var, yəni yaxşıdır. Dadına baxaq. Dadı da pisi, amma biraz şit olub elədir. Natiqə. Natiqənin pizzasının altında un qalıb. Aynur xanım, Samaya pizzası süperdir. Belə səhvlərə yol vermək olmaz. Amma dadı pis deyil. Zəhranın pizzasının görünüşü çox yaxşıdır. Birinci baxanda elə o görünüş cəhətdən yaxşı olan mənə o gəldi. Və həqiqətən dadı da yaxşıdır görünüş olduğu qədər. Hələ ki, birinci yerdə... Birinci yerdə Zəhrad ələ ki. Əliyin də pizzası qəşəkdir. Yəni ki, amma görünüş olaraq çox da ürək açmadır, amma dad qəşəkdir. Tuncayanı, haa, isti-isti özdə. Tuncayın pizzası. Tuncay yaxşıdır, amma səndə də biraz duzda olub, amma yemək olar. Yaxşıdır. Səma. Tuzdan özümüz var, boşa. Çox tuzlu demə. Səmanın pizzası da yaxşıdır. Yaxşıdır. Yulayın pizzası həqiqətən dadı çox qəşəkdir. Və ağızda xırçıldayır, yəni pizzanın xəmiri çox yaxşı alınır. Yaxşıdır.
Fəridin pizzası yaxşıdır. Yaxşıdır, duzu da yaxşıdır. Xəmiri yaxşı alınır, həqiqətən. Duzu da yerində. Fidanın pizzasına baxırıq. Fidanın pizzası da qəşəng xırçıltılıdır, duzu da yerindədir. Fidanın pizzası da yaxşıdır. Maladəs olsun. Fatimənin də pizzası pis deyil, yaxşıdır. Amma daha da yaxşı ola bilərdi yəni. Zeynəbin pizzasının qıraqları çox yaxşı alınıb. Kənarları. Daha da yaxşı ola bilər. Amma duzu azdır. Hə. Duzu azdır. Duzu nisbətən biraz azdır. Amma görünüş cəhətdən çox yaxşıdır. Kənanın pizzasına baxaq. Kənan, sənin pizzanın görünüşü biraz pisdir. Amma dadı çox qəşəngdir. Dadı da yaxşıdır. Yaxşıdır dadı. Dadı yaxşıdır. Bəyəndim şəxsən dadını. Və zəhər düşdüyün pizzasına baxırıq. Biraz xeyrini ötləyəm. Yaxşıdır. Qıraqları da yaxşı alınır, yəni həqiqət. Qəşəng. Sənin adın nədir? Abbasın pizzasına baxırıq. Mənə duzsuz gəldi amma. Mənə duzsuz gəldi. Yəni, belə olar. Ne, Səmayənin pizzası. Səmayənin pizzası yəni əsl pizza kimi dadı verir. Çox qəşəng dadı, super. Yaxşıdır. Uşaqlar, əlinizə, qolunuza sağlıq. Yəni ki, çox sağ olun. Hamımızın pizzası möhtəşəm idi. Hamısının dadını da bir-bir baxdım və bəyəndim. Və burada qalib hamımızın uşaqlar. Bir-birimizi alqışlamalıyıq. Həqiqətən də uşaqlar, mən valeh oldum. Heç mən bu qədər gözləmirdim. Gözlədiyimdən də artıq oldu. Həqiqətən də siz güclü və bacarıqlısınız. Özünüzə inanırsınızmı uşaqlar? Hə? İnanırsınızmı nələrə qadirsiniz, nələr bacarırsınız? Demək, evdə istəsəz, ananız nə baxın, pizza bişirmək istəyirsiniz, siz də bir dənə kündə götürüb hazırlaya bilərsiniz. O da sizin bir əlişiniz olsun. Yaxşımı uşaqlar? Həqiqətən də super, əhsən sizə. İndi özünüz hər yerdə belə ürəklə deyə bilərsiniz ki, mən pizza hazırlaya bilirəm. Harada, görsünüz, ilk dəfə idi burada iştirak edirdiniz, hansızdan soruşdum. Heç bir öz yanı indiyə qədər pizza hazırlamamışdınız. Amma bu günlərin burada öyrəndiniz, artıq deyə bilərsiniz ki, biz pizza hazırlaya bilirik. Mən fikir verirdim, onlar sizə burada göstərirdi, istəyirdi, onlar özünüz eləsiniz. Belə də olmalıdır. Siz özünüz ələ baxıb, özünüz öyrənəsiniz. Yəni, təlimçilərin əlinə baxıb, öyrənəsiniz. Doğrudan da mən buradan gördüm ki, onların əllərinə baxıb, özünüz çalışırsınız ki, nəyisə eləyəsiniz. Ola bilər indi kimdəsə, o hər kəs də olur. İlk dəfə kimsə açanda, yəni xəmir açanda əyri ola bilər, amma bu adi bir şeydir. İlk dəfədən bu olunan bir şeydir. Yəni, bunu biz, necə deyirəm, düzgün qəbul edirik və həqiqətən də sonda birə-bir möhtəşəm nəticə. Hər birinizə uğurlar arzu edirəm. Hələ son deyil, uşaqlar, artıq pizzalarınızı yiyə bilərsiniz. Hər kəs öz pizzasının analarını da dəvət edə bilər, dadlarına baxa bilər. Mən də burada dadlarına baxdım, həqiqətən çox superdir. Sonra biz çay kofi süfrəsinə, fasiləsinə ayrılırıq. Çayımızı, kofimizi içəndən sonra isə artıq biz keçəcəyik tədbirin içində tədbir, atraksiyonlarda əylənməyə. Var olun, təşəkkür edirəm hər birinizə. Sağ olun, bir daha bir-birinizi alqışlayaq. Bravo.
gibi. Görürsün. İdmandan ne bacarsan? Az da təpik bacarsan? Başka başka. Ha, göster göre. Benim üstümde yok. Elim için buradayım. Aha bu bir. Sonra. Bu iki. Bu da üç. Ada da şişes deledin beni yavaş. Neydi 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 neydi. Sen şirin çaysa fırlanırsan. Biləcəksən. Aha. Bayağı surat verir elden o kadar. Aha. Duman yayılığıyla silip terini. Körpe tümurcuklar budak yuvadan uzadır güneşe dimdiklerini. Aha. Çemende gözlük lale karanfil. Yerpaklar şebekten alışır yere. Hmm. Ana tabiyetle toprak ele bir meşe lehçesinde ay çok ha. Sağ ol Fatime. Alkışlayalım Fatime'yi. Aferin sana, aferin. Uşaqlar indi hamımız elimizden böyle yüreği tuturuq. Uy, kuşsun valla bu ne dada? Hə, tuturuq böyle. Elimizi böyle eləyirik. Göstereyim kamera Semiye. Geçek gözün. Yavaş da korkuram. İndi alkışlayırıq özümüzü. Alkışlayırıq özümüzü. Süpersin. Wow. Alkışlayalım çalak bandamızın geçişi.